Dəyərli dostlar, xoş gördük. Bu gün çox təcili formada şəhərin mərkəzi, bazara yaxın, kupçalı, tam dolu əşyalı 60 kvadrat evin ümumi qiyməti 42 min manat. Bəli, 42 min manat bu evin nağd qiymətidir. Tam olaraq mərkəzdə, bazara yaxın bir məsafədə yerləşir. Gəlin tanış olaq evlə. Qarşıda gördüyümüz bu qapı əsas giriş qapısıdır. Əsas qapıdan evə daxil olduqda bizi geniş bir qonaq otağı qarşılayır. Bugünkü gündə büdcə azdırsa və ya kommersiya məqsədi ilə özünüzə mülk axtarırsınızsa, kupçalı və tam mərkəzdə bundan ideal təklif yoxdur. Burada evin mətbəx sahəsidir, rahat şəkildə alıb bugünkü gündə 300-350 manata icarəyə vermək mümkündür. Burada isə evin geniş bir yataq otağı. Qiymət 42 min manat. Xırdalan şəhərinin tam mərkəzi, 2 və 9 nömrəli məktəb, Təzə bazar, Köhnə bazar, prospekt yola yaxın bir məsafədə dəyərli dostlar. Hal-hazırda bu ərazidə ikinci belə bir təklif bizə yoxdur. Gəlin həyəti ilə də tanış olaq, videonu yekunlaşdıraq. Bir daha qeyd edirəm, Xırdalan şəhərinin tam mərkəzi, 2 və 9 nömrəli məktəbə yaxın, kupçalı, 2 otaqlı bir ev. Oturmağa, durmağa normal ölçüdə çardaqlı, üstü bağlı bir həyəti də var. Şəxsi tikili bir evdir. Həyətində əlavə belə bir boş sahəsi də var yan hissədə. Burada evin sanitar qovşağı, qaz, su, işıq yerləşdiyi yerdə fasiləsizdir. Mərkəzi kanalizasiya sisteminə də qoşulub. Qiymət 42 min manat. Xırdalan şəhərinin tam mərkəzi, bazara yaxın, 2 və 9 nömrəli məktəbə yaxın, 2 otaqlı, kupçalı, əşyalı bir ev. 42 min manat. 42 min manat nağd qiymətdir. Sağ olun, salamat qalın.